Hər kəs salam uşaqlar, necəsində var nə ümid edirəm ki, yaxşısınız. Bu gün sizlərlə bir yerdə mükəmməl bir video ilə qarşınızdayım. Bugünkü videomuzda uşaqlar, 2 vs 2 yalnız kurt atacağıq və yanımda dostum var. Hər neysə, bu videodan sizə sizə bir dənə qəşəng mükəmməl bir dənə hassasiyyət verəcəm. Köhnə kanalda bu hassasiyyətin məncə videosunu bir dəfə çəkmişəm. Yeni hassasiyyəti 200 eləmək falan gəlmişdi. Həmin kanalda paylaşmışam. Elə belə marağıma düşdü, gördüm qəşəng kafalar gedir. Deyirəm bir dənə götürüm, yoxlayım, görüm necə olacaq da. Bu da pis hassasiyyətə oxşamır. Hə, indi mükəmməldir deyəmərəm, pisdir deyəmərəm. Yəni ortadan biraz yüksək hassasiyyətli onu da çünki bir dəfə bundan əvvəl girmişdim, yalnız qurd. Tək oynamışdım, qəşəng idi. Bir dənə rəqiblərə rush ataq, bunu at bura. Like atıb abunə olmağı unutmayın belə videoların davam gəlməsi üçün. Allah, bu nə idi? WhatsApp-dan mesaj gəldi. Get lan ha. Bunu bir dənə vurum, rahatsız etməyim. Yox, qəşəngcə kafa getdi da görürüz. Bir dənə girim tez bunu rahatsız etməyə atım buradan. Yox, rahatsız etməyə açdım. Hər neysə uşaqlar, dediyim kimi like atıb abunə olmağı unutmayın belə videonun davam gəlməsi üçün, bildirimlər zilini açsanız mən video atdıqda xəbərdar ola bilərsiniz. Yaxında deyək 2K-ya az bir şey qalıbdır. 2K-da yaxşı ödüllərimiz olacaq. Deyək siz niyə elə hər dəfə deyir, vermirsən. Özüm bir dənə yaxşı moment gözləyirəm, yaxşı moment vaxt olmur həm də sözüm düzü. İndi bonus canlı falan açacağım bu yaxınlardan. Canlıda falan da bir dənə ödül vermək fikrim var. Buzu hara atdım heç? Bir dənə burada. Çünki o rushlayır. Yox. Bunu bir dənə tarayayım tez. Çünki təkcə oynayası deyiləm bu arada bu videoda. Qəşəngdə tarayacağam. Bəlkə oynadım ya, amma hələ ki oynamaq fikrim yoxdur. Həvəsimə düşsə bir dənə 15 dana vurdum. Gedək rushlayaq, öldürər bir dənə dostumuzu. Gedək rushlayım tez. Vuranmadım heç, vurdu, öldürdü. Hər neysə 2-0 aparır hələ ki rəqibi. Yəni sonralar çox fikir. Hala bunun biri çıxdı oyundan. Və xıtıma baxayım, biri çıxdı oyundan. Nəfis oldu, indi birinci atacaq oyunu. Aha, bu da oyundan çıxdı. Yaxşı oldu, ən azından bu da oyundan çıxdı. Tez bir şəkildə biz də çıxaq oyundan. Çünki belə birinci oynamağa marağı yoxdur. Həm də kill almaq olmur da belə də. Yəni tez keçək. İkinci oyunumuza başlayaq, tez ol. Hə, inşallah gəldi ikinci oyunumuza. İndi görək ikinci oyunda nə edə bilirik. Yenə seçmə sırası dostumda. Allah, qabağa gələn rəqiblərə bax. Gözüdür, gecə oyunçulardır. Görək nə edə biləcəyik. Səhər səhərdir bu arada. Yəni yaxşı oynayamıram və də yaxşı danışamıram. Videolar onsuz vaxt olanda səhər-səhər çəkirəm, buna bax. Ben yelək qıraqda dobrumuş deyir. Bilmirəm indi oynayış stillərini bir dənə vuranmadım. Vuranmadım, buz atamıram. Allah, vurma vurma vurma. Allah, vurma. Ha, nə yaxşı oldu. Vursa, ay, bax elə bildim ki kaskamdan vurmaq istəyir. Bir dənə buradan keçim sürəti bas, всё. Gəlin oynayaq. Yəni buna. Ay bля, bu qız nə qarı? Sən canım, bu qız karakter görəndə buna bax indi düz göstərir. Qız karakter görəndə ilə təmiz oyundan adam soyuyur. İndi mən də tarayacağam. Buna bax, zap zap iki dənə qız vurdu, bir dənə də bu yelək vuran kimi öldüm. Bura bir dənə bomba atacağam bu arada. Yəni qəşəngcə 30 duracağam ora. Allah, heç adam yox imiş orada. Bir dənə bəlkə bunun arxasından gedim mən də. Buna bax, bunlar elə öz beyzlərində pusur. Bu da Allah, ilişdim. Bu da öldü. Aha, bir dənə vurdum. Bir dənə bura buz. Qaç buradan. Qaç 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 qaç. Bir dənə kit basacağam. Aman versə. Allah, sürətlə gəldi. Qaç. Basamadıq. Oy, o nə idi uşaqlar? Hassasiyyət görürsünüz də, yaxşıdır. Yəni ortadan yüksək hassasiyyət. Dedim ki, pompalıya. Pompalıya həqiqətən belə altını çizim də, dediyim sözün altını xətt çəkim bir dənə. Başa düşün. Pompalıya mükəmməldir hassasiyyət. Yəni qıraq silahları falan deyəmərəm. Bəlkə bir dənə də skakana falan yaxşı ola bilər deyəmərəm. Hə, əslində elə hər dəqiqə hassasiyyət videosu paylaşmaq istəmirdim. Bunun başlığını ola bilər ayrı atıb ekrana hassasiyyət yazam. Çünki kanal istəmirəm həm full hassasiyyət kanalı ola. Bir dənə vur o qəşəngdən kafa falan. Onun canı çox azdır. Full tarayıram onu. UMP özüm də hoppanıb falan vurmaq istəyirəm deyə çox yelək gedir. İndi birazdan görüm bir dənə yaxşı yerdə tutub vura bilsəm. Görəsiz. UMP buna bax, full yerə yatıram. UMP deməli qurtarlayıb özünüz düzəldə bilərsiniz. Dediyim kimi hassasiyyət pompalıya yaxşıdır. 2-1 hələ hazırda, görək indi nə edə biləcəyik. Özüm də yuxuluyam. Hər videoda olduğu kimi. Görək bu videodasa da. Yəni bununla alındıra bilsəm bir dənə uduzmasam qəşəng. Bir dənə ilişdimi? Bir dənə ölməsək yaxşı olar. Nə varam mən də gedir ilişirəm, gedir ilişirəm. Bura bir dənə bomba. Qəşəng ikisi hasar yeyir oradan. Bir dənə hala qaçır bu. Bir dənə sürətim gəlsin qoy. Vsyo, 3 dənə də yeleyə otuzdurdum rəqibi yerə. Bir dənə bunu Allah çox ilişirəm. Hey, həqiqətən əvvəlki kimi oynayamıram. Prime vaxtlarımız yadımıza düşür. Prime vaxt o belə. Nə bilim, həmişə bot olmuşuq da. Hava normal oyun oynaya bilmişik. Həmişə bot. 2-dən 6-lı seçdim. İstəmirəm qıraq silahlarla taranmağı. Çox güman ki, bundan da tarayacaqlar. Mış şeydilər. Birinci roundda tək oynayacağam. Taradılar özlərindən üstünə bax, mən də tarayacağam. Hardadır? Arxadadır. Nə ayırmaq istəyir bu? Bu da arxadan gəldi. Bu qızı minərdən bax mən. Bu gün nervimə işləyir. Tappa tap tarix ikisi də. İndi dayan sizi bir dənə başınıza əzim dayan. Meyid eləyəcəm bu dəqiqə ikinizə dayan. Qoy bir dənə 6 ilə araşdıracağam. Təzə bir şeylər, triklər öyrənmişəm. Onları da yaxşı eləyə bilsəm, bir dənə elə vuruş eləyə bilsəm, ilə partladaram da shorts falan. Vurup da latlı vurmaq hala. Buna ağarım, buna bax zappa zap. Bu qızın da. Qəşəngsən. Qəşəngsən, taradı görün ağardı. Qabaqlarına mən keçdim, məni öldürdülər. Arxadan da dostum onların ikisini də öldürməyi bacardı. Özüm də biraz kripləmişəm yenə. Hə nəysə, xəstəyim özüm biraz. Ona görə ola bilər videolar gec gələ. O da inanmayın elə şey, baba görün ağara. Bax elə də çönüb bir dənə vuruş vurmaq olur. Amma öyrəşməmişəm. Bezlik da. Sən söhbət eləyə-eləyə oyun alınmır. Gözlə bir dənə bunu vursala yaxşı olar. Bir dənə kafa atalar buna. Bir dənə kafa atsalar ikinci round bizim də planımız var da. Biz də vurarıq qəşəng. Tıkladım halal. O biz falan göstərir yeti. Ücə çox irəlilədin ha. 4-3 oldu. Ücə vurdurdun dayan. Deagle da sizə əmri soqqa versin dayan. Getdik. Vsyo, adım kimi oynamağa başlayırıq. İndi yenə kafa yeyəcək bax. Onu oradan düşürtmək lazımdır. Allah vurdu öldürdü bunu. Oy! Nətər ölmədi bu? Sonyadır. Allah Sonya zad yox imiş, ölmədi o. Nətər oldu bu? Sən canını mərd daşıma da oyun. O bak Dilday da bir dəfə kafa atır, onda oyun saymır. Bir dənə də açıq versə orada vuraram. Aha, biri gəldi, vuramadım. Oy, qəşəng 459 bir dənə buna vurdum. Qəşəng. Buradan ayrıca shorts gəldi. Birinciyə gördünüz nə ağardım. Əlaca bir dənə kafalar tutdu. Yəni oynasaz əslində yerimizi falan. Mən indi söhbət eləyirəm deyə yaxşı oynamıram. Keçən videoda UMP hassasiyyət vermişdim. Bu dəfə də tək gülləyə verdim. Gedin götürün, yəni hoqqa verin də. Nə istəyirsiniz? Deagle gedir, pompalı gedir. Özünüz gördünüz də pompalı da, Deagle'ı da. Allah, öldüm ey burada klipdən. Hər neysə, bir dənə video barək. Bu videodan bu qədər, özünüzə yaxşı, sağ olun, salamat qalın.